Pasiyentimiz uzun zamandır ki, varikoz xəstəliyindən əziyyət çəkib. Varikoz xəstəliyi artıq özünün son mərhələsinə burada daxil olmuşdur. Belə ki, ayağın əgər görüntüsünə diqqət eləsək, burada artıq venoz yara açılmışdır, lipodermatoskleroz əlamətləri, ayaqda şişkinlik, ağrı, qaşınma və hətta bununla yanaşı venoz ekzema deyilən varikoz nəticəsində dəridə meydana çıxan patologiya meydana çıxmışdır. Demək olar ki, bu pasiyentimizdə varikoz xəstəliyinin bütün ağırlaşmaları özünü göstərdi. Biz xəstəni dəyərləndirdik, təbii ki, anamnez toplandı, bütün yanaşı müayinələr, laborator müayinələr aparıldı, eyni zamanda Doppler vasitəsilə aşağı ətrafların venoz sistemi, dərin və səthi sistem dəyərləndirildi. Bundan sonra diaqnoz bəlli olandan sonra pasiyentimizə təklif olundu lazer əməliyyatı, endovenoz lazer üsulu ilə deməli varikoz xəstəliyinin müalicə olunması. Artıq bir neçə gündür ki, pasiyentdə həmin əməliyyat olunubdur. Əgər burada ekrana siz baxsanız, burada əməliyyat olunan damarı görürük biz. Həmin damarın burada baxdığınız kimi kompressiya olunmur, yəni artıq fibrozlaşmış. Həmin ablasiyadan sonrakı mərhələni görürük. Bu damar burada yoxdur artıq. Damar yoxdur. Damarın ləğvindən sonra isə pasiyent ciddi rahatçılıqlar hiss etməyə başlayıb. Ayaqdakı venoz yara keçilməyə başlayıbdır. Lipodermatoskleroz görüntüləri solğunlaşmağa başlayıbdır. Ayaqdakı ödəm və şişkinlik çəkilibdir. Təbii ki, aşağı ətraflarda dediyimiz kimi varikoz xəstəliyinin çox ciddi bir fəsadları olan bir ayaqdır bu. Buradakı görüntülər hələ tam bizi qane edən səviyyədə deyil. Müəyyən zaman lazımdır ki, dəridəki rəng göstəriciləri bərpa olsun, ayaqdakı venoz yara tamamən çəkilsin və ümumən də əlbəttə ki, endovenoz əməliyyatı olsa da bu yumşaq toxumada müəyyən fibrotik dəyişikliklərin tam olaraq getməsi və sorulma proseslərinin həyata keçməsi lazımdır ki, pasiyent özünü tam sağlam hesab etsin. Bugünkü kontrolumuzdan sonra biz pasiyentimizi yəqin ki, bir ay sonra çağıracaq növbəti müayinəyə və düşünürük ki, o vaxtı artıq ayaq bugünkü kimi sağlam olduğu kimi həm də yanaşı olaraq gözəl olacaqdır.